Terror təşkilatı PKK lideri Abdullah Öcalanın çağırışı ilə özünü buraxmaq qərarı verib. Cross Media Türk mətbuatına istinadən xəbər verir ki, bu qərar təşkilatın 40 ildən artıq davam edən silahlı fəaliyyətlərinin sonu kimi qiymətləndirilir. Öcalanın çağırışına əsasən təşkilatın özünü buraxması ilə bağlı 4 maddəli bəyanat yayımlanıb. Bəyanatda bildirilir ki, Türkiyə dövlətinə qarşı hərbi və siyasi qarşıdurma dayandırılır və mübarizə bundan sonra yalnız siyasi hüquqi vasitələrlə davam etdiriləcək. Təşkilatın dağılması ilə birlikdə bütün fəaliyyətlərinə son qoyulur. İraq, İran, Suriyə və Türkiyə daxil olmaqla PKK-nın adından heç bir hərbi və siyasi fəaliyyət həyata keçirilməyəcək. Silahlı mübarizənin bitməsi prosesinə PKK Başkanlıq Konseyi nəzarət edəcək. Türkiyədən təşkilata qoşulan şəxslərin təhkimində olan silahların təhvil verilməsi üçün ortaq komitə yaradılacaq. Təşkilatın açıqlamasında qeyd olunur ki, Konqresimizin PKK-nın ləğvi və silahlı mübarizə üsuluna son qoyulması ilə bağlı qəbul etdiyi qərar daimi sülh və demokratik həll üçün güclü zəmin yaradır. Hazırda bu bəyanat sosial media platformalarında geniş müzakirələrə səbəb olub.